Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə Xırdalanın mərkəzində, parkın 150-200 metrlik bir məsafəsində, yəni əsas Xırdalan parkının, əsas böyük parkın 150-200 metrlik məsafəsində, ondan sonra bazarın, təzə bazarın 100 metrlik məsafəsində 90 kvadrat 3 otaqlı mənzil təqdim edirəm. Bu mənzilin giriş hissəsi bu giriş qapısıdır. Gördüyünüz kimi bağlı qapı seçilibdir. Girən kimi sağ tərəfdə mənzilin sanitar qovşağıdır. Axırda oranı da göstərəcəm sizə. Demək, təmir gördüyünüz kimi döşəmə, palıd parket, bağlı təmiri var, qapılar, gördüyünüz kimi bağlı qapılardır. Deməli, 3 otaqdır. Bütün otaqlara pəncərə düşür, mətbəxə pəncərə düşür. Yəni, qanunu 3 otaqlı mənzildir. Bu girişdə belə bir otaq, bu otaq mənzilin qonaq otağıdır, qonaq otağıdır. Demək, kombi sistem çəkilib, mənzərəsini sizə göstərirəm. Gördüyünüz kimi qarşısı açıqdır, qarşısı açıqdır. Mənzil 16 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. Yuxarıda əlavə 2 mərtəbə var, 2 mərtəbə, bir daha göstərim. Və bu giriş hissəsində belə bir yeri var, buradan qəşək kladovka şıqafı yığmaq olar, əşya şıqafı. Demək, sağ tərəfdə belə bir yataq otağı, gördüyünüz kimi böyük yataq otağıdır, bütün mebel bura rahatçılıqla yerləşir. Bütün mebel rahatçılıqla yerləşir. Bunda pəncərəsi, baxışını sizə göstərirəm. Əla açıq mənzərəsi var. Buradan balkona çıxışı, balkon iri balkondur. Buranın da qarşısını bağlaya bilərsiniz. Nəzərə alsaq ki, prospekt yola baxmır. Adətən prospekt yola baxanda balkon oranı bağlamaq mümkün olmur. Amma burada siz qəşək cam balkon eləyə bilərsiniz. Bu mənzildə bir plintuslar vurulmayıbdır. Onlar da vurulacaq. Kim buranı alsa, plintuslar vurmaq nədir? Bir günün işidir. Və buradan mətbəx, gördüyünüz kimi mətbəx normal ölçüləri var. Tünd rənglərdən istifadə olunub mətbəxdə. Adətən də belə olur. Buradan da görürüz balkona çıxışı. Burada da görürüz ki, bu ruslar buna perlusvet deyilir. Yəni, bütün otaqlara pəncərə düşür. Balkona da gördüyünüz kimi pəncərə düşür. Və bir daha dayanaq, belə baxaq. Və keçirik yataq otağına. Uşaqların yataq otağı. Burada da belə bir uşaq yataq otağı var. Bunun ölçüləri qədərincə böyükdür. Bunun ölçüləri qədərincə böyükdür. Mənzil 90 kvadratdır. Gördüyünüz kimi əla təmir. Bütün otaqlara pəncərə düşür. Balkona pəncərə, üzr istəyirəm, mətbəxə pəncərə düşür. Liftlər işləyir. Qaz var. Sənətlər Kupçay üçün. Ağırsız sakinlər sənətlərini veriblər Kupçaya. Veriblər Kupçaya. Yəni, kim alsa artıq kupçada ala biləcəkdir. Mənzilin qiyməti 84 min manat. Linkdə nömrə olacaq, əmlakçı nömrəsi. Mənzillə bağlı nə də bir sualınız olsa, zəng edin, danışın, gəlin mənzilimizə baxın. Gördüyünüz kimi, əla mənzildir. Bu kvadratda, bu qiymətə qanunu 3 otaqlı mənzil tapmaq hər deyəndə. Yəni, bütün otaqlara pəncərə düşən 3 otaqlı mətbəxinə pəncərə düşən mənzil tapmaq hər deyəndə mümkün olmur. Ancaq bu mənzilimiz var. Linkdə nömrə olacaq, zəng edib danışarsınız, gələrsiniz mənzilimizə baxarsınız.